Türkiyədə peyvəndlənmənin ikinci mərhələsinə start verildi. İyi günlər. İyi günlər. Qoymuşun ki, sağlıqlı bir gündən gedirik. Səhiyyə Nazirliyinin əməkdaşları qocalar evində yaşayan, eləcə də səhətində problemlər olan 90 yaşdan yuxarı şəxslərə peyvənd vurmaq üçün onların evlərinə yollanıb. Tüm sağlıq personelimiz. Peyvənd vurulmasına bugün səhər saatlarında Türkiyənin 81 şəhərində başlanılıb. İlk peyvənd olunanlar sırasına 95 yaşlı Rabiyə Yurtsevəndə adını yazdırıb. Geçmiş olsun teyzeciğim. 95 yaşındaki Rabia teyzemizin aşılamasıyla aşılama uygulamamıza başlamış olduk. Yarım saat şu an teyzemizi müşahede altında tutacağız. Türkiye Səhiyyə Nazirliyinin məlumatına görə, ümumilikdə ölkə ərazisində 90 yaşdan yuxarı şəxslərin sayı 198 min nəfərdir. Son 6 ayda koronavirusa yoluxan şəxslər bu virus əleyhinə peyvənd edilmir. Xatırladım ki, koronavak peyvəndinin istifadəsinə 14 yanvardan başlanılıb, ilk olaraq tibb işçiləri peyvənd olunub. Bugünə qədər 830 mindən çox tibb işçisinə peyvənd vurulub. Sağlık çalışanlarımıza yönelik yapılan aşılamayı çarşamba günü itibariyle bitirelim istiyoruz. Çünkü bilim kurulumuzun hazırladığı plan çerçevesinde bizim aşamaları hızla takip ederek yol almamız gerekiyor. O nedenle sağlık çalışanlarımızın öncelikle bitmesini arzuluyoruz. Bunun takvimini de çarşamba günü itibariyle son bulması şeklinde düşündük. Qeyd edelim ki, vaksinasiya iki mərhələdə həyata keçiriləcək. Birinci dozanın vurulduğu şəxslərə 28 gün sonra ikinci doza peyvənd vurulacaq.